Gəncədə sakinlər küçə itlərinin artmasından narahatdılar. Bu, ötən həftə hazırladığımız materialda da yer almışdı. Biz həmin reportajın ardını araşdırdıq. Görəsən, sahibsiz küçə itlərinin çoxalmasının səbəbi nədir? Son illər sahibsiz küçə itlərinin artma səbəblərindən biri Azərbaycanın 2007-ci ildən heyvan hüquqlarının qorunmasına dair Avropa Konvensiyasına qoşulmasıdır. Konvensiyanın müddəalarına riayət edən vətəndaşların itlərin öldürülməsinə yox deməsi yaxşı haldır. Amma onların həyat və bacalarda harada gəldi görünməsinə şərait yaratmaları təəssüf doğurur. Gətirib zibili bir addım qabağa durub tökmürlər, götürüb qırağa tökürlər. İtlər də burada nəm 40 dənə deyim, 50 dənə deyim. Axşam oldu, ev çörək almaq olmur, səhər oldu, itin əlində durmaq olmur. Bir dənə deyil, 5-6 dənə sürü ilə gəlirlər, ağlar qarşıya. Biri hürüdü, hamısı tökülük gəlir. Ən çox da deyirəm, şəhər vaxtı bir süb tezlərindən dolu olur. Küçə itlərinin sözü gedən vaxtlarda kütləvi görünməsi heç də təsadüfi deyil. Çünki əksər evlərdə zibillərin atılması da elə axşam və səhər saatlarına təsadüf edir. Bundan başqa... Bəlkə məişət tullantılarının idarə olunması ilə mükəmməl səviyyədə olmalıdır ki, həmən heyvanlar o zibil qablarına müdaxilə eləyə bilməsin, onları dağıtmasın. Niyə dağıdır? Əslində, bugün zibillər zibil qabı yox, zibil qabının kənarında toplaşdığına görə həmən sahibsiz heyvanlar tərəfindən dağıdılır. Tullantıların hara gəldi atılması da, yarımçıq tikillər də küçə itləri üçün əlverişli məkana çevrilib. Daha bir səbəb, açıq şəraitdə ət kəsimi və satışının həyata keçirilməsidir. Bu da bizim günahımızdır. Deyək ki, Baytarlıq İdarəsinin günahıdır ki, kəsim məsələləri düzgün tənzimlənib və idarə olunmur. Səbəblərdən biri də sahibli itlərin sonradan küçəyə atılmasıdır. Küçə itləri nə göydən düşür, nə torpaqdan yaranır. Küçə itlərini eləyən elə bizim özümüzdür. Aparırıq, evdə biraz saxlayırıq, uşaqları oynadırıq, sonra gətirib atırıq çörə. Bu da olur küçə it. Ancaq bunu. Lazım olmayan itləri bağda saxlasınlar, gətirib çöllərə atmasınlar, onu vəbşə götürməsinlər. Ölkədə sahibsiz heyvanlar üçün yeganə sığınacaq paytaxt Bakıdadır. Qısa zamanda fəaliyyətə başlayan qurum sahibsiz itlərin çoxalmasının qarşısının alınması üçün addımlar atır. Mərkəzimiz Ziyə Heyvanlara Qarşı Mərkəzidir. Noyabrın 10-u açılışı olubdur. Yanvar ayından qismən başlamışıq fəaliyyətə və heyvanları başlamışıq qısırlaşdırmağa. Dişiləri qısırlaşdırırıq, heykəlləri axtalayırıq. Başlayan gündən bugünə qədər 100 heyvandan çox qısırlaşdırılıb və axtalanır. Bir heyvanı qısırlaşdırmaq üçün dişilərdə biraz artıq gedir vaxt. Dişi itlər 40 dəqiqə, erkək itlər 20 dəqiqə. Mütləq narkoz vasitəsidir. Ağrıdan şoka gəlirlər. Bölgələrdə də belə mərkəzlərin yaradılmasına ehtiyacı var. Küçə itləri zərərsizləşdirilməli, quduzluğa qarşı peyvənd edilməlidir. Ona qədər isə... Baytarlıq idarəsi var. Onlar tərəfindən həyata keçirilə bilər və qəti binalar müəyyən eləmək olar və həmən itlər yığılaraq orada sterilləşdirilir və peyvənd olunaraq sonra mütləq götürüldüyü əraziyə buraxılmalıdır. Çünki götürüldüyü əraziyə buraxılmasa, ora yeni ev sahibsiz heyvanlar tutacaqdır. Ona qədər isə bu vəzifə sakinlərin, sanitar qaydalara riayət etməyənlərin üzərinə düşür. Xəyələ Mürsəl Ceyhun Elbrusoğlu, Pərvin Xudatoğlu, Gəncə.